Hər vaxtınız xeyir olsun. Bu gün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində, Məhəmmədlidə yeni açılmış Araz marketin yaxınlığında, həyətində sanitar qovşağı olan bisetkası, manqalnisi, əl üz yumaq üçün yeri, işıqlandırması və dekorativ ağaclarla olan, deməli, bir dənə də bax belə qapısı var. Pultla idarə olunur. 5 sotun içərisində 2 mərtəbəli həyət evimiz satışa çıxıb. Evin qiyməti 250 min manat. Sənəd evində torpağında kupçası var. 3 daş kürsüdə inşa olunub. Evin hər iki tərəfinə keçid mümkündür. Ev çox keyfiyyətli inşa olunub. Şəxsi özünə inşa edilmiş evdir. Yəni remontu belə deyək, yenidir. Yeni nəsil üçün nəzərdə tutulub. Remont olaraq və keyfiyyətli tikilib. Əsas məsələ evin keyfiyyətidir. Aboyu vallahi dəyişmək də olur. 100 manatlıq da vurmaq olar, nə bilim 200 manatlıq da aboyu. Əsas evin daş bünövrəsi, kəməri, qoşa daş, beton olmağıdır. Hamısı da bu evdə var. Özləri üçün tikiblər, təcili satılır. Sənədləri də kupçadır, ipotekaya da yararlıdır. Bir dənə bu otaqda istipol yoxdur. Qalan hamısı istipoldur. Qonaq otağında istipol deyil, kombidir. Amma hamısı monolitli evlər. Və mətbəx mebeli satış zamanı qalır. Lüstrasına kimi 40-lıqdır divarı gördüyünüz kimi. Keyfiyyətli inşa olunub. Bu evin 3 dənə sanitar qovşağı yerləşir. Ən böyüyünü sizə göstərim. Maşallah, duş kabinə də yığılıb. Hazır vəziyyətdədir. O birislər də var yuxarıda, ikinci mərtəbədə. Və bir dənə yataq otağıdır. Birinci mərtəbəsində bir yataq otağı, bir zal və sanitar qovşağı yerləşir. Kim alsa Allah xeyrin versin. Belə qəşəng güzgü də qoyub bura. Keçək indi evin ikinci mərtəbəsini sizə təqdim etməyə. Pilləkən mərmərdir. Ara kəsməsi monolitdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Araz marketə yola yaxın ərazidə yerləşir. İkinci mərtəbənin, demək, ikinci yataq otağı. Bir sanitar qovşağı yerləşir burada. Təmirlidir. Üçüncü yataq otağı və dördüncü yataq otağıdır. Ümumi 7 otaqdan ibarətdir. Bu da beşinci yataq otağıdır. Və yataq otağının içərisində də sanitar qovşağı yerləşir. Terasını da göstərim sizə. Təcili satılır. Qiymət 250 min manat. Evin terasıdır. Yola çox yaxın ərazidə yerləşir. Təcili satılır. Qiymətində də endirim olacaq səhifəmdən gələn alıcıya.